Salam, hər vaxtınız xeyir olsun. Ayır 24 telekanalı ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsi olan Qida Bələkçisi verilişi efirdədir. Studiyada Aysel Fərziyevadır və biz yenə də bir-birindən maraqlı, eləcə də aktual mövzularla qarşınızdayıq. Anonslara nəzər yetirək. Rusiyadan ölkəmizə idxal edilən 40 ton toxumluq kartofda karantin tətbiq edilən zərər verici aşkarlandı. Qənd məhsullarını ağartmaq üçün kimyəvi maddədən istifadə edən istehsal müəssisəsinin fəaliyyəti məhdudlaşdırıldı. Təhlükəli heyvan xəstəliklərinin qarşısının alınması məqsədi ilə epizootoloji monitorinqlərə başlandı. Birazdan qida bələkçisində. Bu həftə Gəncə və Masazırda keçirilən reydlərdə qanunsuzluqlar aşkarlanıb. Belə ki, Gəncədə qənd, Masazırda isə limonad sexinə baxış keçirilib. Baxış zamanı müəssisələrin antisanitar şəraitdə fəaliyyət göstərdiyi məlum olub və həmin müəssisələrdə məhsul istehsalının qarşısı alınıb. Abşeron rayonu Masazır qəsəbəsi Əliağa Vahid küçəsində qazlı suların, müxtəlif şirələrin istehsalı müəssisəsində təkrar reyd aparılıb. Yoxlama zamanı müəssisənin qeyri-qanuni olaraq dövlət nəzarət orqanının tələblərinə riayət etmədən yenidən fəaliyyətə başladığı müəyyənləşdirilib. Müəssisədə tətbiq olunan müxtəlif ingredientlərin, stabilizatorların, aromatizatorların haqqında zəruri dövlət nəzarət orqanlarından lazımi sənədlər təqdim olunmayıb. Eyni zamanda işçi qüvvəsinin də tibbi müayinədən keçirilmədiyi müəyyənləşib. Müəssisədə eyni zamanda müxtəlif növ turşuların, zeytun və alça turşularının alqı-satqısı faktı da müəyyənləşdirildi. Hansı ki, bu məhsullar da üzərində heç bir markalanma həyata keçirilmədən ambarda saxlanılır və istehsal şəraiti qeyri-müəyyən olan bir məhsuldur. Belə məhsulların ictimai yaşa müəssisələrində, eləcə də İstehlak üçün digər müəssisələrdə istifadəsi və satışı qadağan olunmuşdur. Rəhbərliyi haqqında inzibati tədbirlərin tətbiqi barədə protokol tərtib olunacaqdır. Gəncə şəhəri Dədə Qorqud küçəsi ev 87 ünvanında fəaliyyət göstərən şəkərli qənnadı məmulatlarının istehsalı müəssisəsində də yoxlama həyata keçirilib. İlkin baxış zamanı müəssisənin sanitar-gigiyenik qaydalara və qida təhlükəsizliyinə dair normativ aktların tələblərinə əməl etmədən fəaliyyət göstərdiyi, müəssisənin istehsal sahəsinin yuyulub təmizlənə bilən materiallarla təchiz edilmədiyi müəyyən olunub. Yoxlama zamanı qəndin ağardılmasında qida sahəsində istifadəsi nəzərdə tutulmayan kəskin qoxuya malik ağardıcı maddədən istifadə edildiyi, o cümlədən yararlılıq müddəti bitmiş marmelad məhsulunun yenidən əridilərək emal olunduğu məlum olub. Müəssisənin fəaliyyəti məhdudlaşdırılıb. Qənd istehsal bişdikdən sonra bax bu şəraitdə antisanitar vəziyyətdə olan qəlblərə yığılır. Qəlblərə yığıldıqdan sonra sentrifuqada nəmliliyin azaltmaq üçün sentrifuqada müəyyən müddət ərzində fırlandıqdan sonra bax bu formada antisanitar şəraitdə olan qablara şərbətləri yığılır və bu şərbətlərin də yəni prenik istehsalında yəni istifadə edir. Zədənt MMC-nin Rusiyadan ölkəmizə idxal etdiyi 40 ton toxumluq kartofa baxış keçirilib. Baxış zamanı idxal olunan məhsuldan nümunələr götürülüb və Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarına təqdim olunub. Həmin müayinələr nəticəsində yük partiyasından götürülən məhsul nümunələrində karantin tətbiq edilən zərər verici, kartof yumrularında halqavari çürümə aşkar edilib. Məhsul partiyası istifadəyə yararsız hesab olunduğu üçün məhv edilməsi barədə qərar qəbul edilib. Azərbaycandan Türkiyəyə heyvan və heyvan mənşəli məhsulların ixracı zamanı nadulyar dermatit xəstəliyi ilə bağlı tətbiq olunan məhdudiyyət aradan qaldırılır. Ölkəmizdə xəstəlik ocaqlarının ləğv olunması və sağlamlaşdırma tədbirlərinin həyata keçirilməsi istiqamətində işlər görülüb və bu barədə məlumatlar Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına təqdim olunub. Heyvanların yoluxucu xəstəliyi olan nadulyar dermatiti viruslar törədir. Bu xəstəlik ölkəmizdə ilk dəfə 2014-cü ildə Biləsuvar, Cəllabad, Ucar və Ağdaş rayonları ərazisində iribuynuzlu heyvanlar arasında qeydə alınıb. Bu viruslar qansoran həşəratlar vasitəsilə də yayıldığı üçün bəzi hallarda mövsümi epizotiyaların yaranmasına səbəb olur. Xəstəlik heyvanların tələfatı və onların məhsuldarlığının aşağı düşməsinə, bununla da ciddi iqtisadi itkilərə səbəb olur. Ona görə də Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının müvafiq
məlumatına əsasən, xəstəlik baş vermiş ölkələrdən və ya zonalardan iri buynuzlu heyvanlar və onlara aid məhsulların ixracatına məhdudiyyət tətbiq edilir. Bununla bağlı olaraq həmin xəstəliyin digər ölkələrə keçməsinin qarşısının alınması məqsədi ilə Azərbaycan da Türkiyəyə heyvan və heyvan mənşəli məhsulların ixracı ilə əlaqədar məhdudiyyətlər siyasətinə salınmışdı. Lakin qeyd edək ki, ölkəmizin də üzv olduğu Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının müvafiq tələbinə əsasən xəstəlik aşkarlanandan dərhal sonra xəstəlik ocaqlarının ləğv olunması və sağlamlaşdırma tədbirlərinin həyata keçirilməsi istiqamətində işlər aparılıb, epizodik sağlamlıq statusu bərpa olunana dək həmin təşkilata dövrü olaraq məlumatlar təqdim edilib. Ötən ay Qida Təhlükəsizliyi Agentliyi ilə Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Nazirliyinin nümayəndə heyətləri arasında keçirilmiş görüşdə də bu xəstəliklə mübarizə tədbirləri barədə ətraflı məlumat verilib. Görülən tədbirlər sayəsində xəstəliyin 2014-cü ilin noyabr ayından sonra ləğv edildiyi və həmin tarixdən Respublikamızda nadulyar dermatit xəstəliyinə rast gəlinmədiyi qardaş ölkənin nümayəndə heyətinin diqqətinə çatdırılıb. Həyata keçirilmiş tədbirlər sayəsində artıq Azərbaycandan Türkiyəyə heyvan və heyvan mənşəli məhsulların ixracı zamanı nadulyar dermatit xəstəliyi ilə bağlı tətbiq olunmuş məhdudiyyət aradan qaldırılıb. Heyvanlar arasında xüsusi təhlükəli xəstəliklərin qarşısının alınması və vaxtında aşkarlanması, eləcə də ölkə ərazisində epizodik vəziyyətin qiymətləndirilməsi məqsədi ilə oktyabrın 1-dən epizootoloji monitorinqlərə başlanıb. Monitorinqlər çərçivəsində iri və xırdabuynuzlu heyvanlar arasında brusilyoz və daba xəstəliklərinə qarşı peyvənddən sonrakı immun fonun təyini, həmçinin brusilyoz, xırdabuynuzlu heyvanların taun xəstəliklərinin diaqnostikası üçün seroloji müayinələrin aparılması nəzərdə tutulur. Bu monitorinqlər zamanı Respublikanın 59 şəhər və rayonunun 400 yaşayış məntəqəsində 15.200 baş iri buynuzlu, 76.400 baş xırda buynuzlu heyvandan diaqnostik qan nümunələrinin götürülməsi planlaşdırılır. Götürülmüş qan nümunələri bir neçə xəstəliyə görə müayinə olunduqdan sonra Qida Təhlükəsizliyi İnstitutunun Mərkəzi Baytarlıq Laboratoriyasının serum bankında saxlanacaq. Elmi risk qiymətləndirilməsi aparılması məqsədi ilə toplanan qan nümunələri Blutan xəstəliyi üzrə də müayinələrə cəlb olunacaq. Epizootoloji monitorinqlərin nəticələrindən asılı olaraq zəruri baytarlıq tədbirləri keçiriləcək. Ölkə ərazisində bitki sağlamlığının təmin olunması, bitki mühafizəsi tədbirlərinin effektiv həyata keçirilməsi istiqamətində maarifləndirici tədbirlər və təlimlər davam etdirilir. Bu dəfəki maarifləndirici xarakterli təlim taxıl bitkilərinin məhsuldarlığına və inkişafına təsir edən amillər, eləcə də taxıl növlərinə ziyan vuran zərərli orqanizmlər və onlardan mühafizənin effektiv aparılması barədə olub. Bitki sağlamlığının təmin olunması, bitki mühafizəsi tədbirlərinin effektiv həyata keçirilməsi məqsədi ilə taxıl bitkilərinin məhsuldarlığına təsir edən amillər, xüsusən də taxıl növlərinə ziyan vuran əsas zərərli orqanizmlər barəsində Şəkidə təlim keçirilib. Təlim taxıl bitkilərinin əkildiyi sahəyə aqrotexniki qulluğun göstərilməsi, bölgəyə uyğun arpa və buğda sortlarının seçilməsinin əhəmiyyəti və digər mövzuları əhatə edib. Bu tədbirlərin təməl amacı fermerin yıl içerisinde yapmış olduğu bütün işlemlerde yüksek keyfiyatlı mahsul alması, dermanların zamanda düzgün vakitte kullanılması, zarar verici ve ziyan vericilere karşı, hastalıklara karşı düzgün tedbirlerin aparılması sonucunda yılın ağırında yaşlı mahsulü kaldırması Azerbaycan tarım ekonomisine ciddi katkı sağlamak için çabalarımız olacak. Təlimdə Şəkidən olan fermerləri maraqlandıran suallar ətrafında geniş müzakirələr aparılıb. Mən də bir fermer kimi taxılçılığa məşğul olam. Burada əlbəttə ki, yaxşı əlverişli məlumatlar verilir və biz buradan faydalanırıq, əkincisi də bunu tətbiq edirik. Hal-hazırda ekoloji təmiz məhsulun alınmasında başlıca məqsəd nisbətən pestisidlərin məhdudlaşdırılmasıdır. O məhdudlaşdırma ondan ibarətdir ki, yəni qida zəncirində və torpaqda onların davamlıq müddətinin uzun müddətli qalmasını nəzərə alaraq müəyyən qədər bəzi sinifə mənsub olan preparatların məhdudlaşdırılması və ləğv edilməsi nəzərdə tutulur. Taxıldan alınan məhsullar qida rasionunun əsasını təşkil etdiyi üçün taxılçılıq təsərrüfatının inkişafı böyük əhəmiyyətə malikdir. Dünyada ən çox yetişdirilən taxıl növü isə buğdadır. Bu bitki əhalinin əksəriyyətinin qida mənbəyini təşkil etməklə həm istehsalına, həm də əkin sayəsinə görə dənli bitkilər arasında aparıcı yerlərdən birini tutur. Ölkəmizdə isə bərk buğda növünün əkin sahəsi
daha genişdir. Dənli taxıl bitkilərinin əkin sahələrinin genişləndirilməsi, onlarda olan zərər vericilərin, alaqotlarının və xəstəliklərinin növ müxtəlifliyinin genişlənməsinə və arealarının artmasına səbəb olur. Məhz bu səbəbdən bu cür zərər vericilərin növ müxtəlifliyinin bioloji xüsusiyyətlərini öyrənməli və onlara qarşı effektli inteqrir mübarizə tədbirləri hazırlanmalı və tətbiq edilməlidir. Dənin keyfiyyəti onun genotipi, becərilmə şəraiti və aqrotexnologiyalardan asılıdır. Bəzən təsərrüfatlarda xəstəlik, zərər verici və alaqotlarının taxıl bitkisinə vurduğu ziyan məhsuldarlığın 30-35%-nin itirilməsi ilə nəticələnir. Taxıla ziyan vuran ən təhlükəli xəstəliklərə gəldikdə isə bunlar əsasən sürmə və pas xəstəliyidir. Təbii ki, əkilən taxıl bitkisindən yüksək məhsuldarlıq götürmək istəyən sahibkarlar sadəcə xəstəliklərlə mübarizə ilə kifayətlənməməlidir. Tohumların sertifikatlı olub olmaması da diqqət yetirilməli zəruri məqamlardandır. Qida bələdçisinə baxırsınız. Biz verilişimizin əvvəlində də məlumat verdik. Ötən həftə Gəncədə, Masazırda, Gədəbəydə aparılan yoxlama nəzarət tədbirləri və aşkarlanan qanun pozuntuları ilə bağlı. Təkcə bu ərazilərdə deyil, Respublikanın müxtəlif bölgələrində, eləcə də paytaxtda mütəmadi olaraq yoxlama nəzarət tədbirləri qida sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərində aparılır və çox təəssüflər olsun ki, heç də həmişə bu subyektlərdə qanuna müvafiq fəaliyyətlə fəaliyyətə rast gəlinmir. Qanun pozuntuları da aşkarlanır bir qədər əvvəl sujetimizdə də izlədiniz. Biz elə indi bu barədə danışacağıq. Ən çox qayda pozuntuları hansı sahələrdədir, bununla bağlı hansı tədbirlər görülür və istehlakçı nələri bilməlidir? Əlbəttə, ən zəruri məqamlardan biri budur. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyev bizləndir. Söhbətimizi Əkbər müəllimlə aparacağıq. Xoş gəlmisiniz Əkbər müəllim. Xoş gördük. Xoş gördük sizi. Təşəkkür edirik ki, gəldiniz bugün bizim studiyamıza və bəzi suallarımız var. Elə sujeti də biz bir qədər əvvəl təqdim etdik. Antisanitar görüntü, şərait və daha nələr-nələr baxanda həmin qidadan belə deyək adam bir qədər çəkinir artıq ikinci dəfə qəbul etməyə, istehlak etməyə. Belə müəssisələrin sayı nə qədərdir? Aparılan yoxlamalar nəyi göstərir? İstərdik bir qədər bu barədə bizə məlumat verəsiniz və daha çox hansı sahələrdədir? Təşəkkür edirəm. Əfsuslar olsun ki, qeyd etdiyiniz kimi bu cür müəssisələr antisanitar şəraitdə fəaliyyət göstərən müəssisələr aparılan monitorinqlər, reydlər zamanı tərəfimizdən aşkarlanır və Qida Təhlükəsizliyinin Agentliyinin əməkdaşları tərəfindən istər ticarət şəbəkələrində, ictimai yaşayış müəssisələrində aparılan nəzarət tədbirləri nəticəsində mənşəyi bilinməyən, hər hansı bir keyfiyyət və təhlükəsizliyini təsdiq edən sənədləri olmayan məhsullar müəyyən edərkən, artıq geriyə dönüş edərək həmin məhsulun istehsal obyektləri hardan gəlir, hansı sənədlərindən gəlir, həmin yerlər tərəfimizdən müəyyənləşdirilir və sözü gedən bizim apardığımız son 15 gün ərzində apardığımız nəzarət tədbirləri çərçivəsində qeyd olunan sahələrdə çox ciddi nöqsanlar aşkar edilmişdir. Məsələn, Gəncə şəhərində qeyd etdiyiniz belə deyək ki, qənd istehsalı sexi. Ona ümumiyyətlə bir istehsal müəssisəsi adı da vermək olmaz. Antisanitar şəraitdə heç bir sanitar qaydalar gözlənilmədən və ən əsas ciddi nöqsan da orada ondan ibarət idi ki, mənşəyi bilinməyən kimyəvi maddələrdən istifadə etməklə qəndin ağardılmasında istifadə olunur həmin maddə. Hal-hazırda həmin maddənin mənşəyi müəyyən edilməsi üçün laboratoriyalara təqdim olunub həmin maddənin mənşəyi bilinsin. Lakin ilkin əldə edilən məlumatlara əsasən həmin kimyəvi maddə qida sənayesi üçün nəzərdə tutulmayıb. O, sırf kimyəvi üsullarla alınmış bir maddədir və tekstildə, kağızın ağardılmasında istifadəsi nəzərdə tutulmuşdur. Hansı ki, bu qida sahəsi üçün nəzərdə tutulmuyor və o heç bir, belə deyək ki, qənnadı məmulatların istehsalında ona dair normativ çeyinliyi sənədlərində heç birində bu maddə nəzərdə tutulmuyor və çox təhlükəli bir maddədir. Hal-hazırda tərəfimizdən ciddi araşdırma aparılır və bu ilə bağlı materiallar toplanılaraq hüquq mühafizə orqanlarına göndərilməsi nəzərdə tutulur və efirdən də istifadə edərək bir çağırış etmək istəyirəm həmin qənd məhsulların istehsalı müəssisələrində ki, bu cür saxtakarlığa yol verməməlidirlər və bununla əlaqədar olaraq onlar ciddi məsuliyyət daşıyırlar. Əlavə olaraq da aparılan reydlər zamanı
bilirik ki, artıq toy mərasimlərinin keçirilməsinə icazə verilmişdir. İctimai yaşam məsələləri karantin rejimi dövrü qaydalarına uyğun olaraq fəaliyyət göstərir və bu fəaliyyətin nəticəsində də artıq alkoqollu və alkoqolsuz içkilərin istehsalı məsələlərində də canlanma var və əfsuslar olsun ki, yenə də saxtakarlığa, saxta məhsul istehsalına can atan belə deyək ki, sahibkarlar, dırnaq arası desək, işbazlar, bəli, işbazlar peyda olur və agentliyin nəzarət bu sahədə apardığı nəzarət tədbirləri nəticəsində həmin sex müəyyənləşdirilmişdir, həm Sumqayıt Masazır şəhərində, həmçinin də Axsafa rayonunda, hansı ki, aparılan nəzarət tədbirləri çərçivəsində müəyyən olunmuşdur ki, məhsula xarici istehsal belə deyək ki, nişanı gətirməklə, güya həmin məhsullar Gürcüstan Respublikasında istehsal olub, onun etiketlərində Gürcü hərfləri ilə müəyyən informasiya yaratmışlar və bu da istehlakçıda bir yanlış məlumat formalaşdırır ki, sanki bu məhsul Gürcü limanadıdır və belə deyək ki, insanlar arasında belə bir təəssürat var ki, Gürcü limanadı barədə belə bir təəssürat var və sanki bir həmin o şəkliyə gətirməklə məhsulu insanlarda çaşqınlıq yaradırlar ki, bu məhsul Gürcüstan istehsalıdır. Aparılan yoxlama tədbirləri nəticəsində müəyyən olunmuşdur ki, həmin sex heç bir antisanitar şəraitdə, heç bir orada belə deyək ki, ikinci dəfə həmin o şüşə butulkalardan istifadə edilməklə müxtəlif belə deyək ki, vannalarda həmin qablar antisanitar şəraitdə yulmaqla, burada istifadə edilən müəyyən konservantların, konsentratların düzgün istifadə edilməməsi, heç bir texnoloji ardıcılığa riayət edilmədən, həmçinin orada tünd içkilər, alkoqollu içkilər də müəyyən edilmişdir ki, hal-hazırda da bu sahədə də araşdırma gedir və həmin məhsullar hal-hazırda laborator müayinələri gedir və həmin müəssisələrin fəaliyyəti tərəfimizdən dayandırılmışdır. Əlavə olaraq da Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yüksək risk qrupuna daxil olan məhsullar sahəsində də nəzarət tədbirləri davam etdirilir daim və Bakı şəhərində Nizami rayonunda belə deyək ki, danışdığımız pendir istehsalı müəssisəsində həmçinin İmişli rayonunda biz belə bir müəssisə müəyyənləşdirmişdik. Bu sahədə nəzarət tədbirlərimiz davam etdirilir və istehlakçılar əgər hər hansı bir şübhəli bu cür məhsullarla və ya həmin sexlər barədə məlumat olarsa, xahiş olunur ki, Qida Təhlükəsizliyi Agentliyinin 1003 qaynar xəttinə məlumat versin. Əkbər müəllim, sadaladığınız bu məlumatlar, bu faktlar daha doğrusu belə deyim, təkcə istehlakçı hüquqlarının pozulmağı yox, birbaşa insan həyatı, insan sağlamlığına qəsd deməkdir artıq. Belə İstehlakçıların hüquqların pozulmasıdır. İstehlakçıların hüquqları qanunla müdafiə olunur və hər bir istehlakçı keyfiyyətli və təhlükəsiz məhsul almaq hüququna malikdir. Yəni, odur ki, burada Qida Təhlükəsizliyi Agentliyi hər zaman sahibkarlıq subyektlərinə, həmçinin də istehlakçılara çağırış edib qida təhlükəsizliyi ilə əlaqədar olaraq və biz sanki bir qida təhlükəsizliyini üçbucaq kimi zənn etsək, onun bir tərəfi dövlət nəzarət edir, bir tərəfi istehlakçı, bir tərəfi isə artıq istehsalçıdır. Qida zəncirin mərhələlərində iştirak edən sahibkarlıq subyektləri. Odur ki, Qida Təhlükəsizliyi Agentliyinin burada əsas məqsəd kimisə cəzalandırmaq, kimisə inzibati sanksiyalar tətbiq etmək bu deyil. Əsas məqsəd ölkədə qida təhlükəsizliyinin təmin edilməsi və bu qida təhlükəsizliyinin təmin edilməsində də bu üç bucağın hər üç tərəfi aktiv iştirak etməli və bir növ ictimai qınaq formalaşmalıdır. Əkbər müəllim, biz daha çox danışdıq istehsal müəssisələrindən, amma bunlar zəncirin yalnız bir həlqəsidir. Bəli. İstehlakçıya çatması üçün satış obyektlərinə də ayaq açması məsələsi var. Burada artıq həmin, məsələn, sadaladığınız kimyəvi maddə ilə ağardılan qənd olsun, saxta yoldan hazırlanan içkilər olsun, istehlakçıya gəlib çatmasında birbaşa satış obyekti özü də müəyyən məsuliyyət daşıyır. Onların hansı rolu var? Bu məhsulları qəbul etmək olsun, qida təhlükəsizliyi sertifikatı qeydiyyatımı təqdim etməlidirlər, satış şəbəkələri, nələri tələb etməlidirlər istehsalçıdan? Qida zəncirinin çox düzgün vurulursunuz. Qida zəncirinin mərhələlərindən də biri satış, yəni istehlakçı artıq gedir ticarət şəbəkələrində həmin məhsulları əldə edir və ticarət şəbəkələri də burada məsuliyyət daşıyırlar. Qeyd olunan məhsullar alınarkən
onlardan tələb etməlidirlər. Heyvan mənşəli məhsullardırsa, onlardan baytarlıq şəhadətnamələrini tələb etməlidirlər. Ölkəyə idxal olunan qida məhsullarsa, onlardan qida təhlükəsizliyi sertifikatını tələb etməlidirlər. Və yerli istehsal məsələləri isə onların qida təhlükəsizliyinin qeydiyyatına alınmasına dair şəhadətnamələr tələb olunmalıdır ki, həmin ticarət obyektləri əmin olmalıdırlar ki, həmin məhsullar daha sağlam müəssisələrdən əldə edilir. Çünki aparılan araşdırmalar zamanı həmin bu sexlər hansı formada müəyyənləşdirilir? Bizim ticarət şəbəkələrində, ictimai yaşayış müəssisələrində aparılan yoxlamalar zamanı. Əfsuslar olsun ki, bəzi ticarət şəbəkələri və bəzi ictimai yaşayış müəssisələri sadalanan sənədləri əldə etmirlər və xüsusilə bu yüksək risk qrupuna daxil olan məhsullardır. Yəni, heyvan ətidir, süd məhsullarıdır, hansı ki, bunlar qeyd olunan müşahidə edici sənədlərlə təmin olunmalıdır. Bu müşahidə edici sənəd biz dedikdə, yəni istehlakçı əmin olur ki, bu sənəd o məhsula verir ki, onun müəyyən laborator analizləri aparılır, həm heyvan xəstəliklərinə əlaqədar olaraq, həm qida təhlükəsizliyinə əlaqədar olaraq və daha sonra satışa verilir. Odur ki, qida zəncirinin bu mərhələlərində iştirak edən sahibkarlıq subyektləri bu məsələdə diqqətli olmalıdır. Yəni burada heç kim belə deyək öz yaxasını kənara çəkə bilməz. İstehsalçı olsun, satış obyekti olsun və yaxud da elə istehlakçı kimi biz özümüz. Yəni istehlakçıların da burada müəyyən rolu var. Siz bir qədər əvvəl bildirdiniz, bir qədər də istəyirəm son olaraq, sonuncu sual olaraq təfərrüatlı şəkildə biz tamaşaçıların diqqətinə çatdıraq. Belə hallarla qarşılaşanda nə etməlidirlər? Həm qanunsuz fəaliyyət göstərən müəssisə ilə, həm ticarət obyektlərində nöqsanlı məhsul belə deyək və yaxud da vaxtı ötmüş məhsul olsun, zərərli hesab etdiyi, şübhəli bildiyi məhsul olsun. Hara müraciət etsinlər, necə müraciət etsinlər və araşdırma necə aparılacaq? Qida Təhlükəsizliyi Agentliyinin 1003 qaynar xəttinə müraciət etmələri məqsədə uyğundur. Əgər hər hansı bir ticarət şəbəkəsində, yol kənarında və digər yerlərdə hər hansı bir qida məhsullarından əlaqədar şübhə olarsa, onun etiket məlumatları olmazsa, belə deyək ki, yüksək riskə daxil olan məhsullar süd məhsullardır, ət və digər məhsullar saxlanma rejimlərinə uyğun olmayaraq saxlandığı yerlərdə satılarsa, bu kimi məlumatlar olarsa Qida Təhlükəsizliyi Agentliyinin 1003 qaynar xəttinə müraciət etməlidir və vətəndaşların müraciətləri haqqında Azərbaycan Respublikasının qanununa müvafiq olaraq həmin müraciətlər agentliyi tərəfindən dərhal araşdırılır və qanunvericiliyə uyğun olaraq həmin məsələlərdə fakt yerində öz əksini tapırsa, həmin məhsulların ticarət şəbəkələrindən yığışdırılması, geri çağırılması, məhv edilməsi və utilizasiyasına qədər olaraq agentlik tərəfindən müvafiq qərarlar qəbul edilir. Əkbər müəllim, təşəkkür edirəm sizə. Çox sağ olun, minnətdaram. Gəldiyiniz üçün, öz dəyərli fikirlərinizi bizlə bölüşdüyünüz üçün ümid edirik ki, belə deyək, növbəti söhbətlərimizdə, növbəti efirlərimizdə artıq bu kimi halların daha az olması ilə bağlı xəbərləri, məlumatları bizlə bölüşəcəksiniz. Biz isə davam edirik, hörmətli tamaşaçılar. Qida bələdçisinə baxırsınız. Qonağımız Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyev idi. Biz qida zəncirinin müxtəlif, daha doğrusu qida zəncirində iştirak edən sahibkarlıq subyektlərinin qida təhlükəsizliyi qaydalarına əməl etməsi məsələsi və bu qaydalara necə əməl edilir, hansı formada yoxlama nəzarət tədbirləri aparılır, istehlakçıların burada rolu nədir, bu barədə danışdıq. Qidalanma və onun düzgün, yəni balanslı və səmərəli təşkili insan sağlamlığı üçün ən vacib şərtlərdən biridir. İnsanın sağlamlığı, ömrü, əmək qabiliyyəti, eləcə də xarici mühitin əlverişsiz amillərinə uyğunlaşması, yəni bir sözlə orqanizmin həyat fəaliyyəti bilavasitə qidalanmadan asılıdır deyə bilərik biz. Qidalanmada səhər yeməyinin düzgün təşkili isə xüsusi diqqət edilməli məsələdir. Çünki səhər yeməyi fiziki və əqli inkişaf üçün olduqca vacib. Xüsusən də uşaqların hər səhər düzgün qidalanmasına ciddi fikir vermək lazımdır. Mövzunu səhər yeməyinin orqanizmdə rolu, səhərlər qida seçimi və digər məqamları əməkdaşımız Aytac Araz araşdırıb izləyək. Səhər yeməyi yemək sizin üçün nə dərəcə önəmlidir? Deyəlim ki, yuxudan durursunuz, dərsə gecikirəm, işə gecikirəm, çıxırsınız, yoxsa mütləq mən yemək yeməliyəm? Səhər dururam, dərsə gecikməmək üçün elə proma yemək yemədən gedirəm üniversitə. Tələsirəm, işə qaçıram, çatdıra bilmirəm. Mən bilmirəm, səhər yemək yeməyəndə özümü daha enerjik hiss edirəm. Səhərlər mən əlbəttə ki, tövsiyə edirəm hər kəsə yemək yeməyə. Amma ki, baxır nə? Bir çoxlarının dırnaqarası yanaşdığı səhər yeməyi qida rasionumuzun ən vacib parçasıdır.
Günün ən vacib yeməyindən vaxt azlığı, iştahanın olmaması kimi səbəblərdən dolayı imtina edilir. Ancaq nəzərə almalıyıq ki, bədənimiz axşam yeməyindən sonra səhər yuxudan oyanana qədər heç bir qida istehlak etmədiyi üçün ac qalır. Orqanizmi lazım olan enerji ilə təmin etməyə yaranan ehtiyacsa bir fincan çayla ödənmir. Beynin işini gücləndirən səhər yeməyi məktəblilər üçün xüsusi rol oynayır. Səhər yeməyi yiyən uşaqlarda biliyin qavranılması daha yaxşı olur, dərslərinin mənimsənilməsinə müsbət təsir göstərir. Hətta bu da müəyyən olunmuşdur ki, səhər yeməyi qəbul edən uşaqlar və böyüklərdə gün ərzində gümrahlıq, əhval-ruhiyyənin yaxşı olması və toxluğun gün boyu saxlanılmasına köməklik göstərir. Hətta artıq çəkidə belə ehtiyat olunan insanlarda səhər yeməyi ilə qidalandıqda onlar sağlam çəkini belə qoruyub saxlaya bilirlər. Səhər yeməyi yiyən uşaqlar və böyüklər ondan imtina edənlərdən daha çox lif, kalsium, A və C vitaminləri, riboflavin, sink və dəmir alırlar. Səhər yeməyini istehlak etməyən insanlarda qanda xolesterinin miqdarı daha yüksək olur. Məlumdur ki, yulaf qarışığındakı dənli bitki tərkibli çörəklərdəki liflər xolesterinin səviyyəsini aşağı salır. Yediyimiz səhər yeməyinin aktivlikdən asılı olmayaraq tərkibində həm zülal, həm yağ, həm karbohidrat mütləq olmalıdır. Amma daha aktiv olan insanlar o yeməyin porsiyasını artıra bilər ki, daha çox enerjini ala bilsin. Xüsusən də aktivliyi yüksək olan insanlar qidanın tərkibindəki karbohidrat payına da fikir verə bilər. Çünki karbohidratlar bizim enerji mənbəyimizdir. Fiziki aktivliyi az olan insanlar isə yenə də balansı qorumaq şərti ilə zülalı yağı karbohidratı biz onsuz da almalıyıq. Sadəcə porsiyalar az olacaq. Səhər qidalanma zamanı daha çox süd, yağsız kəsmik, az şəkərli yoğurt və müxtəlif növ pendirlərin istifadəsi məsləhətdir. Qida rasionumuza dənli bitkilərdən hazırlanan un məmulatları və ya buğda simitinin 1/2 hissəsini, eləcə də qaynadılmış yumurta, kərə yağı, zeytun yağı, bununla yanaşı quru meyvələr, təzə meyvələr, onların təzə sıxılmış şirələrini və yaxud da meyvə və ya tərəvəzlərin blenderlə qarışığını da əlavə edə bilərik. Zehni fəaliyyətlə məşğul olanları isə miqdarı qorunmaqla əlavə qidaların da qəbulu tövsiyə edilir. Beyin fəaliyyətini artıra bilən qidalar, omega 3 yağlı zəngin olan qidalar, misal üçün bu faydalı bitki yağları ola bilər, yəni faydalı soyuq sıxım bitki yağları, rafinə olunmayan, misal üçün kətən toxumu yağı, qoz yağı, qoz çərəz, qozun özü, misal üçün bu qrup qidalar, avokado, toxumlar, kətən toxumu, küncül və ya omega 3 ilə zəngin olan digər qidalar, balıq filan, bunların hamısı beyin fəaliyyətini yüksəltməyə qadirdir. Ona görə zehni əməklə məşğul olanlara bunları tövsiyə edirik. Bizə gündəlik lazım olan enerjinin demək olar ki, yarısını karbohidratlar təmin edir. Fiziki əmək zamanı isə karbohidratlara olan ehtiyac daha da artır. Lakin karbohidrat mübadiləsinin orqanizmdə pozulması da bir çox fəsadlara, xüsusən də şəkər xəstəliyinə yol açır. Karbohidrat ehtiva edən qidalar arasında sadə şəkərlərdən, rəngli qazlı içkilərdən, əla növ undan hazırlanan məmulatlardan uzaq durmaq faydalıdır. Əvəzində isə əsas mənbəyi bitki məhsulları olan faydalı karbohidratlara, ikinci növ un, qara un, təbii kəpəhli undan hazırlanan çörək, digər məmulatlara, meyvə və gilə meyvəyə, eləcə də balla qidalanmaya üstünlük verilməlidir. Beləliklə, gün boyu enerjili, gümrah və sağlam olmaq istəyirsinizsə, səhər yeməyindən heç bir halda imtina etməməlisiniz. Bu qədər siz qida bələdçisini izlədiniz. Təhlükəsiz qida ilə sağlam gələcəyə gedən yolda bələdçiniz bizik və sizinlə mən idim. Aysel Fərziyeva. Hər həftənin bazar günü AYR24-də qida bələdçisini izləməyi unutmayın. Salamat qalın, növbəti həftə görüşəcəyik.